Növbəti xəbərimiz İsrail'də Azərbaycanın turizm nümayəndəliyinin açılışı olub. Səfər çərçivəsində Dövlət Turizm Agentliyi ilə İsrail Turizm Nazirliyi arasında turizm sahəsində əməkdaşlıq haqqında saziş imzalanıb. Azərbaycan çoxsaylı etnik qrupların birlikdə yaşadığı tolerant və multikultural ölkələrdən biridir. Azərbaycanlılar və yahudilər əsrlər boyu bir yerdə yaşayaraq orta dəyərlər yaradıblar. Bu fikirləri Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev İsraildə Azərbaycanın rəsmi turizm nümayəndəliyinin Təl Əviv ofisinin açılışı mərasimində bildirib. O dost xalqın nümayəndələrini ölkəmizin turizm imkanlarını öz gözləri ilə görməyə dəvət edib. Hazırda hava nəqliyyatı vasitəsilə 80-dən çox ölkənin vətəndaşı COVID pasport və PCR testinin neqativ nəticəsini təsdiq edən rəsmi sənədi təqdim etməklə Azərbaycana səfər edə bilərlər. İsrail də bu ölkələr arasındadır. Beləliklə, mən sizi Azərbaycana turist kimi səfər edərək evdən kənarda özünüzü evinizdəki kimi hiss etməyə dəvət edirəm. Yeri gəlmişkən, Dövlət Turizm Agentliyi ilə İsrail Turizm Nazirliyi arasında əməkdaşlıq haqqında saziş imzalanıb. Sənədə əsasən, tərəflər turizm sayəsində əməkdaşlığı inkişaf etdirmək, hər iki ölkənin turizm idarə etmə orqanları, turizm asosiasiyaları, təşkilatları və müvafiq şirkətləri arasında əlaqələrin qurulmasını, o cümlədən tarixi, rəqəmsal, ekoloji, macəra turizm üzrə əməkdaşlığı genişləndirmək, mədəni irs və dini məkanlara səyahətləri təşviq etmək öhdəliyi götürürlər. Məsafə baxımından yaxınlıq, elektron vizanın mümkünlüyü, təhlükəsiz səyahət və mədəni əlaqələr Azərbaycan və İsrail arasında turizm münasibətlərinin inkişafında əsas amillərdəndir. Biz ümid edirik ki, Azərbaycan Hava Yolları və İsrailin Arkia Hava Yolları şirkətinin əməkdaşlığı ilə tezliklə bu rəqəmlərə qayıdacaq. Bu yaz Azərbaycanda çox sayda İsrailli qonağı qarşılayacağımıza ümid edirik. Sərgi zamanı İsrailin turizm naziri Yoel Razvozov Azərbaycan milli stendini ziyarət edərək təqdim olunan turizm məhsulları ilə tanış olub. O, Təl Əviv ofisinin açılışının Azərbaycanla İsrail arasında iki tərəfli münasibətlərin daha da möhkəmlənməsinə, turizm əlaqələrinin genişlənməsinə xidmət edəcəyini bildirib. Xatırladaq ki, 2019-cu ildə Azərbaycana səfər edən İsrail vətəndaşlarının sayı 47 min nəfər təşkil edib. Pandemiya dövründə bu say kəskin azalsa da, 2021-ci ildə sərhədlərin tədricən açılması ilə davamlı şəkildə artmağa başlayıb. Ayfəniz Əhmədlinqızı, İTV Xəbər, İsrail.